Dəyərli izləyicilərimizə vaxtınız xeyir olsun. Xırdalan şəhərindəyik. Xırdalan dairəsinə yaxın. Şəxsi istifadə üçün təmir olunmuş mənzilimiz satışa çıxıb. Deməli, mənzilimizin giriş hissəsindən başlayıram təqdimata. Bura mənzilimizin giriş hissəsidir. Çox gözəl, zövqlə təmir olunub mənzilimiz. Baxın, bura mənzilimizin giriş hissəsidir. Xırdalan dairəsinə yaxındır. Heç bir probka görmədən evinizə rahatçılıqla gəlib çata biləcəyiniz bir yerdə yerləşir. Bura sanitar qovşaqdır. Ümumi sahəsi deməli 64 kvadratdan ibarətdir. Bura deməli iş otağı kimi nəzərdə tutulub. 3 otaqdır. Bura evimizin yataq otağıdır. Belə bir yataq otağı var. Yataq otağının pəncərəsi də var. Kafelon yerləşisi poldur. Binamız tam yaşayışlı bir binadır. Bura evimizin qonaq otağıdır. Zövqlə təmir olunmuş əla bir qonaq otağı var. Dəyərli izləyicilərimiz, qiymətdə çox münasib bir qiymətdir. Ev sahibinə pul lazım olduğu üçün təcil dəyərindən aşağı qiymət təklif olunur. Burada evimizin mətbəxidir. Evdə əşyalar qala bilər, amma razılaşma yolu ilə. Amma mən deyən qiymətə yalnızca daxildir mətbəx mebeli və kombi. Digər əşyalar çıxarılacaq. Satış qiyməti 82 min manata təklif olunur. Real alıcı üçün qiymətli endirim nəzərdə tutulub. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olun, videoları bəyənin. Təşəkkürlər, salamat qalın.